Ramin Yeraz təqdim edir. Durma sen de eylem durma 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 Gel bizimle bir yerde refsele oyna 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 Durma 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 O ki tanıyordum vaxtıyla seni Gir Instagram'a bak hatırla beni Hani o sahada tələbə qız İndi bahalı gecələrdən tapıram səni Səbəb, cəmiyyətin hegemonluğu deyil Səbəb, kul göründən bozu bunlar Səbəb, ben həyata etdikcə meyil Səbəb, səni kör edib rəngli pullar Durma, durma, durma Durma, durma, durma Durma, durma, durma Sən də əylən, durma, durma, durma Gel bizimle bir yerde reksine oyna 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 Durma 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 sen de eylem durma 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 Gel bizimle bir yerde reksine oyna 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 Durma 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 Bir iki kız pul para eğlence devam edir Hələ ki yerim deyən Bilgeyisdir favoritim Beynimdə Porsche, Bugatti, Ferrari Təkə eləncə olsun fərqi yoxdur hara gedim Səhərdən akşama qədər çiməli partisonda Bugün sənə bir yolu ona görə pasiv olma Qoşun bizə qoşulub artıq qoşun bizə Və səni beğənən bir ız sənə qaşın bizə Sən də eylən durma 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 Gəl bizimlə bir yerdə rəksilə oyna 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 Durma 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 sen de eylem durma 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 Gel bizimle bir yerde refsile oyna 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 Durma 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 sen de eylem durma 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 Gel bizimle bir yerde refsile oyna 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 Durma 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 sen de eylem durma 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 Gel bizimle bir yerde versene oyna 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 Ramin Yeraz təqdim edir.